Sən ey yaradanım, ey uca tanrım, de, nədən bu zaman belimi əyir? Azadlıq sözünə mən ac olmuşam, çağlayan bu qəlbim azadlıq deyir. Azadlıq, o özü haqq dünyasıdır. Ölümlə üz-üzə dayanmalıyıq. Azadlıq, biz onu qan bahasına elə bu torpaqda qazanmalıyıq. Kiminsə haqqına girənlər ilə, mənliyi sərvətdə görənlər ilə məni bu yolağa tuş eləməyin. Danışan dilimi susturub elə, görən gözlərimə bir kül üfürüb, bu yaz ürəyimi qış eləməyin. Hamar yollarımı əlimdən alıb, yolumu, izimi daş eləməyin. Çoxu ömür sürür min kələk ilə, bu çərxi fələyin ədası qədim, qaranlıq dünyada bir lələk ilə işığa can attı Məlik Məmmədim. Xətirli kəslərin xətrinə hərdən dəyən adamlara nə deyəsən ki? Yolun uzununu, enini ölçən, yüyən adamlara nə deyəsən ki? Dünyanın qəhrini heç çəkməyəsən, deyən adamlara nə deyəsən ki? Düşür aramıza hərdən soyuqluq, həyat çox sirləri qandırır axı. Bəndiyə yamanıq, Allaha quluq, məni divanəlik yandırır axı. Məni biganəlik yandırır axı. Dolur ürəklərə bu dərd, bu hicran, didir qəlbimizi bir illət kimi. Dərdə yenilirik, susuruq hərdən, biz olanmırıq bir millət kimi. Min hilə toruna bənd ola, ulu babalardan biz utanmadıq. Ötüb keçənlərə züy tuta, kədəri sevincə biz qatanmadıq. Görünməz gözümə tad ağlar uca, biz ki doğulmadıq bu dərdlər üçün. Səbirsiz sinəmin alovundaca ağla ay ürəyim, yan için. Xatırla o küskün xarı bülbülü, bağında çiçəyi, gülü oxşuyub, ətrindən məst olub dərib eləmə. Dərsən o gülləri qurutmaq üçün günün işığına sərib eləmə. Kəhliyi, turacı qəfil hürküdüb, qaşqını, köşkünü gözə görk edib, İlahi, sən məni qərib eləmə. İlahi, sən məni qərib eləmə. Erməni dığası torpaqlarımda şellənib, keflənib səfalı ömür sürəndə mən necə qərib olmuyum? Ayna bulaqların suyundan içib, ətirli yamaşdan gülü ərk ilə dərəndə mən necə qərib olmuyum? Şuşanı, Laçını, Kəlbəcərimi, gözümün yaşı ilə həsrət içində görəndə mən necə qərib olmuyum? Torpağın sızlayan damarı üstə, sağalmaz dərdsəri məni göynədir. Meydanı daralıb düzdüyün haqqın, düzün itən yeri məni göynədir. Sözün bitən yeri məni göynədir. İlahi, sən məni qərib eləmə. İlahi, gözlərim hələ yol çəkir, hissimə, duyğuma qəriblik çökür. Keçilməz yolları izimdən salıb, bu boyda dünyanı gözümdən salıb, İlahi, sən məni qərib eləmə. Vaqifin məzarı Ələsgər kimi, İçimdə min tufan qoparır Allah. Üzeyrin, bülbülün, xanın naləsi, Cabbarın, Seydin, Qədirin səsi məni röyalara aparır Allah. Xocalı sağalmaz yaradır, yara. Xocalı bu xalqın üz qarasıdır. Əsir gəlinlərin, əsir qızların, didərgin ruhların söz yarasıdır. Hər dərdi Allahdan bəla bilmədik. Yağı girovunda qalan kəsləri qıcanmış dişlərdən ala bilmədik. Qeyrətə, namusa boğulub elə, birləşib biz millət ola bilmədik. Şəhidlər önündə günahkarıq biz, şəhid qisasını ala bilmədik. İlahi, sən məni qərib eləmə. Xətayı babamın ruhu şad olsun, bir əlində qılınc, birində qələm. Oyadıb hər əsrin daş yuxusunu, göylərə yüksələr bu ahun aləm. Kükrədi Arazın, Kürün dalğası. Səsimiz o Dəclə Fərata çatdı. Təbrizdən başlayan torpağımızın bir ucu Dərbəndə, Bağdada çatdı. Vətən torpağının saxlancı tarix, bu qala şəhərdir, bu tala kənddir. Füzuli bəşərin o şah vüqarı məzarda rahatlıq tapmayıb hər gün bölünən torpağın qəminə bənddir. Üz tutduq cənuba, o yanı gördük. Üz tutduq şimala, bu yanı gördük. İllər yola salıb
ömür yaşadıq, abıra qısılıb həyanı gördük. Dədəmiz Qorqudun timsalında biz gəlimli, gedimli dünyanı gördük. Ənəlhəq söyləyən şair Nəsimi dayanıb ucalıq taxtında elə zülmün girdabına daş atmalıydı. Satqınlar əlində qalan ərənlər ölüb ölümü ilə ölümsüzlüyün azadlıq ruhunu yaşatmalıydı. Qaldıra bilmədi zaman fövqünə. Nə şahı, sultanı, nə xanı, bəyi, Sabiri yurdundan didərgin saldı azadlıq istəyi, o haqq istəyi. O göy göylüyündə, yer yerindədir. Buludlar gözümün yağışı olub, Tanrıdan kiməsə pay göndərilib, kiminsə ya bəxti, naxışı olub. Rahatlıq tapmadım mən ömür boyu. Nə gündüzüm rahat, nə gecəm indi. Yaxşını yamana elə qatıblar, bilmirəm düz adda nə seçəm indi. Dərdimin üstünə dərd qalanıbdı, bilmirəm ya qalam, ya köçəm indi. Cahana sığmayan dərd azadlığı, vətən azadlığı, yurd azadlığı, yoxdursa canımda mən heçəm indi. Yoxdursa, mən heçəm indi.